Bunu da deyim, hətta bəzi vaxt biz onu aşmırıq. Gəlirik sonoqrafı altında ondan nümunə götürürük. Yəni, bedun inki biz gədaq, məsələn, bıçaq vuraq, kəsaq, sonoqrafı altında ondan biz nümunə götürürük. Bəli. Adına biz deyirik needle biopsi. Bəli, Yəni, bir dənə biopsi, iynə ilə gedirik o baftın içinə, o o baftın ki toxulardan təbii deyir, ondan nümunə götürürük. Fəqət onu yolluruq patolojistin yanına. Patolojist baxır, onun cinsin bizə deyir. Yəni, pəs lazım deyir, həmişə biz bıçaq Yəni, vuraq, cərrahi açaq, olunsun. cərrah eləyək və onu kamil götürək. Bir dənə iynə ilə çox sadə, bir dənə eləsən ki, məsələn, ampul içi Bəli, vurulur, bəli. iğne içi vurulur. Bir az ağrı ilə bir nümunə götürülür. Bəli. Bu həddə demək olur. Ondan nümunə götürürük, yolluruq. Bəzi vaxt yox. Biz məsələn şəkkimiz çoxdur ki, bu xərçəng olsun. Ümumiyyətdə bunlar xərçəng deyirlər. Bunların çoxun biz müayinə ilə təşxis veririk ki, bu xərçəng deyir. Yəni, həkim ona toxunduqda bir cərrah, hətta bəzən bilir ki, bu... Bəli, cinsindən o şərh hali ki, məriz verir. Bəli, o sabiqi ki, var, məriz yoxdur, bizə deyir. Bəli, məsələn, ailəsində var ya yoxdur. Bəli, bunları iki saydım əvvəldə bilərsə. Onları biz tək çox bir tək bəli. Soruşuruq nüxuşdan. O bizə deyir ki, məsələn, siz dediğiniz təkid, ailəsində var, yoxdur. Yox. Sigar çəkir, çəkmir, yox. Alkol məsrəb edir, eləmir. Vəzni nəqətdir. Uşağı var, yoxdur. Nəqət süt veribdir. Nabaxtan, məsələn, adəti başlanıbdır. Bunları Bunların özü hamısı. Məriz bizə deyir. Bunları tək bir tək soruşuruq. Gəlirik onun əndazəsinə baxırıq. Bu nabaxtan... Yəni, o kitlənin ölçüsünə baxırsınız. Bəli. Bu nabaxtan görüşübdir. Neçə vaxt əndazəsi sabit qalıbdır. Aya get və get bu böyüyür, ya xeyr, məsələn bir müddət böyüyüb sonra kiçilibdir. Aya ağrısı var ya yox. Bunların hamısını bir yerdə qoyuruq. Əlimizlə ki, müayinə edirik. Bəzi vaxtlar deyirik, yox, bunun nigarancılığı yoxdur. Yox. Heç zat lazım deyil. Məsələn, get bir dənə sonografi elə fəqət. Ya məsələn, 3 aydan sonra gəl görək, bu bir aradan gedib olursun, ya yox. Bəli. Bir seri davalar veririk ki, onları yesin. Vəssalam. Burada qutulur. Yəni, 50%-dən çox nuxuşlar bu şəkildə olur. Bəzilərindəki şəkkimiz olur, gəlirik dediğim təkin. Bəli, bir dənə iynə ilə biopsi olunur, nümunə götürülür. Götürülür və laboratoriyaya göndərilir. Bəzi mərizlərimiz olur ki, bunlarda biz çoxtər şəkkimiz var ki, bu xərçəng olsun. Yəni, məriz gəlib bizim yanımıza sigar çəkir, alkol məsrəf edir. Xop, bəli. Kökdür. Nemidanəm. Genetik səbəbləri var. Genetik familində, ailəsində var. Onda çox şəkkimiz var. Bunları biz hətmən gərək nümunə götürək. Bəzi vaxtlar nümunə götürmək çox sadədir. Yəni, bir kiçik əməliyyatla görülür. Bəli, bəzi mövqə olur ki, o əndazı tumor içi gəlib bizimizdə. Bəli, o kütlə çox böyükdür. Böyükdür. Onda bir yollarıma gəlirik, pişrəftdir ki, olubdur bu cürsünədir ki, məriz yatır. Biz heyni cərrahi onun nümunəsini götürürük. Göndərsiz laboratoriya. Bəli. O amadədir. Qəblən həmahəng eləmiş bu dəsinə. O bilafasilə. Məsələn, bir 10 yəni, o yara dəqiqə, dikilməmiş bəlli olur. 15 dəqiqə arasında bizə deyir ki, bunun cinsi xərçəngdir ya yox. Əgər olmadı, bağlırıq. Əgər xeyr, xərçəng oldu, o əsli əməliyyatı ki, lazımdır, onu yəni, xoşun üstündə görürsün, bəli. Onu kamil götürülürük. Bu da bir dənə inkişafdır ki, bir məsələ də var, doktor. Hər halda insanın zahiri görünüşü də çox əhəmiyyətlidir. Xüsusilə xanımlar çox həssaslar bu məsələyə. Bunu nəzərdə alaq ki, o kütlə böyükdür və boşaldılmalı olur o döşlər. Sonra siz onlara ümumiyyətlə tövsiyəz protezdən istifadə eləmək olur. Bu protez məsələsi nə zaman o protezdən istifadə eləmək olar? Yəni, elə o əməliyyat sırasında da bu ola bilər ya yox? Və ən yaxşısı nədir? O ki, sonralar bunun orqanizmi üçün təhlükəli olmasın. Bu barədə mümkünsə. Ərz edeyim xidmətsə ki, bu ki, əndazəsiz kiçik olanda biz heç kamil götürmürük. Fəqət o tumoru gedirik, götürürük. Və bər əsası o qalan piləni dərmanımızı qoyuruq bəli, bəli. Ki, nəcr olsun. Və onda zahirin hifz edirik. Bəzi vaxtlar böyükdür. Məriz bizdən istəyir, ocaq ki, siz də dediniz, zahirin hifz eləsin. Bəli. Ərz elədim. Onun adı olur breast conserving surgery. Yəni, o baz sazını, tazaşdan düzətməni Bəli. Əvvəl əməlin içində də ənzam verir. Yəni, bunun təhlükəsi yoxdur, doktor. Bunun təhlükəsi bu cür olur ki, biz
tumoru ki götürdük, yolluruq patolojisi. Biz gerek mütməyin olaq ki, bunun ləbələri, marcinleri kamilən fridir. Yəni giriftar deyir. Artık təmizdir tamamıyla. Yəni mənəcərlə xiyalım rahat olsun ki, bu tumoru götürdüm, daha heç bir dənə sellul da orada kalmıyordu. Hüceyrə kalmıyor. Kalmıyordu. Onu patolojist mənə deyir. Deyir ki, sənin ləbəhayı bu yaranda heç zat yoxdur. Onda çıxıyalım rahat oldu. Mən gəlirəm onu tazaşdan form verirəm. Şekil verirəm, bağlayam. Şekli zahirisi əvvəlinə tay olmur. Vəli bağlayam. Bəzi bax məriz deyir, yox, istəyirəm şekli zahirisi də əvvəlinə tay olsun. Keçmişdi görünüşə olsun. Onda siz dediniz təkin. O mərhələdə də gəlirox neynir o? Protez koyduk. Bəli, bu işi tamam mərizlərdə görmək olmaz. Bəzi vaxt görürsən dərgirdir. Yəni, əndazəyə tumor elbələ böyüktü ki, tamam bu sümüklər içi qəfəsi sinədə vardı, onları da dərgir eləyibdir. Onda o işi görmək olmur. Onda gərək biz gedək əmələ əslimizi görək, fürsət verək mərizə, yarası toxtasın, tazaşdan gedək siz dediniz təşkil. Bir dənə protez qoyaq ora. Bəli.